Müharibə bitsə də erməni təxribatı bitmir. Mütəmadi olaraq mövqelərimizə atəşə tutan düşmən bu dəfə Naxçıvan istiqamətini hədəf aldı. Müdafiə Nazirliyinin məlumatında bildirilir ki, bugün saat 13:35 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Vid rayonunun Arazdəyən yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərindən ordumuzun Naxçıvan Muxtar Respublikasının Sədərək rayonunun Heydərabad yaşayış məntəqəsi istiqamətində yerləşən mövqelərini atıcı silahlardan atəşə tutub. Azərbaycan ordusunun bölmələri tərəfindən cavab tədbirləri görülüb.